Salam dəyərli tamaşaçılar, xanımlar və cənablar, hər vaxtınız xeyirli olsun. Yeni bir gündə hər birinizi xoş gördük. Hər zaman olduğu kimi, sizləri düşünərək yeni ev təqdimatı ilə yanaşı, əla təkliflə də qarşınızdayam. Yazdığınız şərhlərə nəzər yetirdim və qənaətə gəldim ki, izləyicilərimin bir qismi hal-hazırdakı problemlərlə bağlı büdcələri aşağıdır. Və mən də elimdən gəldiyi qədər hər kəsin büdcə soyuğun olan evləri sizlərə təqdim etməyə çalışıram. Və artıq dərəcədə xahiş edirəm. Siz də zəhmətimə qarşılıq olaraq 1 saniyə vaxtınızı ayırıb videonu bəyənin ki, ehtiyacı olan hər kəs videonu izləyə bilsin. İndi sizlərə ev barəsində daha ətraflı məlumat təqdim edim. Deməli, ev yerləşir Masır qəsəbəsində evin həyətinə rahatlıqla maşının daxil ola bilər. Sadəcə olaraq giriş qapısı, darvaza qapısı ilə əvəz edilməlidir. Ev yerdən 4 daş kürsü zərlində inşa edilib. Evin aşağısında zirzəmi mövcuddur. Zəhmət olmasa, gəlin yəni sizlərə evin içərisini də təqdim edim. Hal-hazırda biz evin içərisindəyik. Nəzərinizə çatdırım ki, ev 2 otaqdan ibarətdir. Bir qonaq otağı, bir yataq otağı, bir mətbəx və sanuzel qovşağına sahibdir. Hal-hazırda sizlərə qonaq otağını təqdim edirəm. Səmmə etiraf edirəm ki, biraz evin təmirə ehtiyacı var, amma qiymətinə görə çox əlverişli evdir. Yəni təmir olunmasa belə, yaşamaq üçün hər bir şərait mövcuddur. İndisə gəlin sizləri yataq otağı ilə tanış edim. Yataq otağı da kifayət qədər genişliyə sahibdir. Sadəcə bəzi əşyaları olduğu üçün evin otaqları kiçik görsənə bilər. Yekil olaraq sizlərə evin mətbəxini də təqdim edirəm və mənə elə gəlir ki, sizlərə daha ətraflı məlumat təqdim edə bildim. Nəzərinizə çatdırım ki, evin sənədi bələdiyyə qiymətləndirmə kağızıdır. Amma qeyd etdim ki, Xırdalan və Masazır ərazisində demək olar ki, evlərin 50% Bələdiyyə qiymətləndirmə çağıızı ilə satılır. Yəni bu normal bir haldır. Dəyərli vaxtınızı ayırıb videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Baxan gözləriniz var olsun. Allah arusunda olan hər bir kəsə ev sahibi olmağı nəsib etsin. Yeni ev təqdimatları ilə görüşmək ümidi ilə bizi izləmədə qalın. Sağ olun, var olun.